Allah bilməz. Ay əclaf. Gör mən onun burnundan necə gətirirəm elədiklərimi. Çörəyi dizinin üstündə olan alçaq. İşin olmasın, ona heç nə demə. Nə? Necə yəni, heç nə demə? Mən bilirəm nə deyirəm. Özünü elə apar ki, güya heç nədən xəbərin yoxdur. Mən başa düşmürəm. Niyə mən özümü bilməməzliyə vurmalıyam? Niyə? Bu qədər vaxt niyə axtarırdım onları? Hə, Fərhad? Belə məsləhətdir. O uşaqlar mənə lazımdır. Belə məsləhətdir, hə? Fərhad, mənə qulaq as. Onlar mənim evimə giriblər. Evimə. Mən də indi onların anadan əmdiklərini burunlarından bayatdı ondan sən. Heç analarını tanıyırlar ki. Qulaq as mənə. Sən mən deyəni elə. Onlar bizə o pulun 10 qatını qazandıracaq. Oldu? Səninki də elə. Yaxşı. Yaxşı, Fərhad. Yaxşı. Amma qaytarmasalar, onların başına bir oyun açacağım ki. Bir oyun açacağım ki. Qaytaracaqlar, Arxeynov. Mənim dəlimdə bir-iki işim var. Həll eləyim, sonra başa salarım sənə nə var, nə yox. Yaxşı, qorxma, sələrik. Heç kimi, heç kimi istilətdirmə. Salam. Burada nə edirsən? Heç. Gəldim Fərdəyə baş çəkməyə. Fərdə, qolun necədir? Ağrıdmır? Yox, ağrımır. Yaxşıdır, çox sağ ol. Bəlkə sən dincələsən? Mən dincələndə darxıram. Belə deyir, mən qalxıram yuxarı. Sən gələrsən mənim yanıma, yaxşı? Yaxşı. Fərdə, ciddi deyirəm. Bugün istəyirsən işləmə, dincəl. Yox, narahat olma. Yaxşıyam mən. Çox sağ ol. Yaxşı. Onda sən mənə bir çaşqa kofi hazırla, gəlirəm. Maşallah. Qorxmasın qızdan, aramızdan suda keçmir. Bizdən şübhələnmir, narahat olma. Yaxşı olar ki, dincələsən, düz deyir. Dincələmirəm. Ata? Nəsə olub, yoxsa mənə elə gəlir ki, keyfin yoxdur? Sənin bunların yanında nə işin var? Başa sal. Kimin? Hələ bu Adəmin yanında ya o birilərin? Uzaq dur onlardan. Niyə? Çünki onlar sənin taytuşun deyil. Ata, səni başa düşə bilmirəm. Başa düşməməli burada nə var axı, ay qızım? Deyirəm, taytuşum deyirlər. Yəni ki, sən təhsillisən, oxumuşsan, dünyaya baxışın tamam başqa yerdəndir.
Bunlar internat uşaqlarıdır. Bunlarda yaşamaq üçün hər şeyə hazırdılar. Fərqlidir. Baxışlarınız fərqlidir. Lazım bilmirəm. Amma onlar bizim kimi insandılar. Mən demirəm onlar insan deyil. Çox yaxşı da insanlardır. Amma sənət ay deyirlər. Xahiş eləyirəm. Sən mənim qızımsan. Mən səni düşünərək bunu deyirəm. Uzaqdır onlardan. Səni tanıya bilmirəm. Elə bil bu dəqiqə başqa bir adamla oturub danışıram. Sən bilirsən ki, mən səni hamıdan çox sevirəm bu dünyada. Sən anana çox oxşayırsan. Sənin xoşbəxtliyin, gələcəyin mənim üçün hər şeydən vacibdir. Ona görə çox xahiş eləyirəm və tələb eləyirəm. Bu adamlarla oturub durma, onlardan uzaq dur, yaxşı? Bir dəqiqə. Zəng gəldi, mən sonra danışarıq, yaxşı? Yaxşı, mən aşağıdayım, birazdan gedirəm. Niyə aşağıda, niyə, boş-boşuna niyə burada vaxt edirirsən, elə indi get də. Ona görə ki, Səlimi gözləyirəm. Gəlsin, onu ilə bir yerdə gedək. Niyə belə danışır axı? Bu uğurluq məsələsindən sonra da əsəbli olub. Yox, nəsə var burada. Hələ bu şəkil məsələsi. Çox qarışıqdır hər şey. Nə baş verdiyini tapmalıyım. Eşidirəm. Bəli, eşidirəm. Çıxayata arxa tərəfdəyəm. Gəlirəm. Gözdə gəlirəm. Görək nə xəbərlə gəlmişəm. Qızım. Ay qızım, dur. Gülnar, eşitmirsən? Ay qızım, dur da. Dur, gör saat neçədir, gecikirik. Mən də yatıb qalmışam. Gecəni də onsuz da yata bilməmişəm. Dur, tez ol, getdi işə. Mən işə getmək istəmirəm, evdə qalmaq istəyirəm. Hə, bir o qalmışdı. Bir o qalmışdı ki, o yetimçiyə görə özünü salasan yorğan döşəyə. Ay qız, tez ol, dur. Dinləyir səni. Bu nədir ay qız? Paltarla yatmısan? Sənə qədər qaytarmışam, halım pisdir ayım. Boşa düşdə mən. Bir şey uydur deyiləm, deyiləm, halı pisdir, nə bilim, hamilədir. Ay qız, sən nə danışırsan? Sən indi bu yetimçiyə görə özvü yorğan döşəyə salmaq istəyirsən? Olmaz, tez ol, hazırlaş, dur gəl işə. Nə istəyirsən ey məndən? Bax, nə istəyirsən mənə? Yatmağa qoymursan, çıxmağa qoymursan, ərimlə görüşməyə qoymursan. Bax, nə ər? Saxla, nə ər? Ondan sənə ər olmaz. Başa düşdü, boşanacaqsan, vəz salam, qutardı, getdi. Sən nə dedi, evi başa düşürsən? Mən qarnımda sevdiyim insanın uşağını daşıyıram. Bu o deməkdir ki, mən ana olacağım. İstəyirsən, sonra da onun uşağı yetimçə desinlər. Heç nə olmaz. Uşağı saldıracaqsan, hələ gecdir. Nə? Hə. Saldıracaqsan, özün də əməlli başda oğluna ərə gedəcəksən. Ailəndə olacaq, nə olub sənə maşallah olsun, gül kimi qızsan. Sən
səninlə danışdığımı bilmirsən. Düz deyirsən, mən nə danışdığımı bilmərəm də, amma sən ağıllısan. Sənin başının da işləmir, ay bala. Bir düğün vaxt gələcək, mənim dediyimə gəlib çıxacaqsan. O gəray sənə heç bir gələcək verməyəcək. Dabay, tez ol, dur, dur ayağa gəl işə. Tez ol, hazırlaş, tez ol. Yavaşıl, yandırar səni. Mən daha yandığım qədər yanmışam. Bundan artıq nə olsun? Nəysə, bu qız yaman tez-tez gəlir bura, nə məsələdir? Hə? Deyəsən, sənə də xüsusi simpatiyası var, ha? Yaman gülürdüz, ha? Ha, yox, yenə gülmək, səndəki. Sənin əlin bala batıb, axı. İndi bir dənə ifritə qayına mənim üçün tapmaq istəyirsən, ha? Boynuna al ki, sən də ondan xoşun gəl, hə? Çünki hər qızı elə baxmır axı bizim baş aşbazımız. Sən nə danışırsan, Gerək? Heç özün bilirsən nə danışırsan? Qız onsuz da yaxınımızda, nəzarətdə saxlamaq lazımdır. Özü çalışır ki, bizim içimizə girib söhbətin üstünü açsın. Deyirəm də, sən kəlləsən. Biz də elə bilirdik, xoşun gəlir. Müştəri salatı gözləyir. Hazırdır. Elə bir şey yoxdur. Hə, biz də dediyi yəqin axtardığını tapırsın, sevinmişdik. Mən ancaq bir qız axtarıram, o da mənim bacımdır. İnşallah tezliklə də tapacam. Aparım. Nəysə, mən də gedim. Gərək bir dəqiqə gözlə, səndən işim var. Çıxaq biraz havalıq. Gəl. Xala, gəlirəm indi. Nəş. Qorxmaz, qorxmaz. Hə, Mavroş. Necəsən? Sən gələndə xoşbaxt olam. Niyə çağırmısan? Oturaq danışaq. Çünki oldun dəyirmançı. Dəyirmançı. Quşları ürkütmə. Qoy ələki yaşasınlar öz quşxanalarında. Birdən o quşlar mənim pullarımı götürüb uçdular göyə. Onda sən Belzebetinlə onları tapa biləcəksən, hə, göydə? Fantomas. Nə? Fantomas. Narahat olma, insan quş olub göyə uçsa da öz taleyindən qaça bilməz. Dəqiq bilirsən? Əgər sən səs eləməsən, heç nə olmaz. Mənə bax. Sən adamları tanıdığı mənə demədin axı. Getdim birbaşa Fərhada dedim. Mənə pulu kimə deyir? Fərhad. Yaxşı.
Xoşum gəlir də ağıllı adamdan. Amma mənim zəhləm gedir. Qorxmaz moxmaz. Nəzərə al ki, mənim gözüm tək onların üstündə deyil. Sən də mənim nəzarətimdəsən, ha? Nə? Fantomas. Ay, bərək Allah. Sabahınız xeyir olsun, Natəman xanım. Bu nə vaxtdan işə gəlməkdir? Saatdan xəbərim var? Mən də deyirəm, müştərilərimiz niyə azalım? Valla, başımıza elə işlər gəlib ki... Hamının problemi var. Bu işi o işə qatma. Çatdıra bilmirsənsə, işləyə bilmirsənsə, deyir və başqa adam götürün. Natəman xanım, siz Allah bağışlayın. Mənim bu baş... Mənim bu başı batmış kürəkənim var, ha. Gülnara göz verib işıq vermir. Hər gün qızı döyür, özü də elə döyür ki, elə bir kişi xeylağını vurur. Yazıq Gülnar elə bir gündədir ki, yorğan döşəkdən dura bilmir. Onun əlləri qurursun, elə əlləri qurursun. Niyə döyür ki? Mən bilən o içib eləyən də deyil. Qudurub da, qudurub. Mən dedim, yetim uşaqdır, savabdır. Gələr evə, mənə oğul əvəzi olar. Yaxşılıq yoxdur da, yaxşılıq yoxdur ona. Gülnarındakı xəsiyyəti ipək kimi, özünüz bilirsiniz də. Qızın döyülmədiyi gün yoxdur. Boşansın da, niyə boşanmır ki? Elə mən də onu deyirəm də, Nataman xan. Bu sağ olmamışın heç evə pul gətirdiyi gün yoxdur. Boşan getsin də, deyir yox, ay mama, ailəmi dağıda bilmərəm. Allah yenə də sizdən razı olsun, bu salonla dolanırıq. Bu salonla dolanırsınızsa, onda vaxtında işə gəlib getmək lazımdır. Qızımın da başına ağıl qoy. Qoy boşansın. Hər gün dava düşən ev elə dağılsa yaxşıdır. Elə dağılsa yaxşıdır. Dağılmağa qalsa elə gələk birinci sənin ailən dağılsın. Kübəş. Otur. Gəray. Get Gülnaran barış. Ailə dağıtmaq yaxşı şey deyil. Ömür boyu ailə həsrətində olmuşuq. Sənin də ailən var, qədrini bil. Heç kim bilmir, mən nələrə dözürəm. Bu vaxta qədər danışmamışam. O ifritiyə dözmüşəm ki, ailəm dağılmasın. Amma day bacarmıram. Qüruruma toxunub, başa düşürsən, əzib məni. Ailəni qoruyub saxlamaq da qürur məsələsidir. Kişi gərək qürurunda uduzmasın. Ən azından uşaqlı fikirləş. Elə həmişə sən dediklərini fikirləşə-fikirləşə dözüb oturmuşam o evdə. Bacarmıram. Mənim yerimə kim olsa çoxdan dəlxanadaydı. Uşağa başa sala biləcəksən bunu, hə? Deyəcək çox sağ ol, mənə atasız qoymuşsan. Sən bilmirsən, mən nə xəyallar qurmuşam. Heç vaxt da xəbərin olmuyor.
Uşaqlıqdan arzulamışamsa, hamısını uşaq üçün eləmək istəmişəm. Həmişə karuselə minmək istəyəndə deyirdim, eyb yox. Böyüyərəm, uşağım olar, onu mindirərəm. Nə yaşım var idi mənim? 4-5 yaşımdan mən özüm özümə təsəlli verməyi öyrənmişəm. Qardaşım, uşağı da gəzdirəcəksən, təyyarəyə də mindirəcəksən. Hər şey yaxşı olacaq. Sən hirsini boğmağa çalış, gəray. Günlar da yazıqdır. Adəm, hər şeyi başa düşürəm. Amma o evə qayıda bilmərəm mən. Özüm bilirsən də bugünə qədər necə insanlar görmüşük. Amma belə pis insan görməmişəm mən. Elə bir şeytandır, girib insan cildinə. Bacarmırsan, get kirayə qal. Biz sənə köməkli eləyərik. Eşdirsən məni, çox fikirləşmə. Əldən qalan 50 il qalar. Get günlərəm barış. Sonra da gedin evlərə baxın. Biz də sənə köməkli eləyəcəyik. Mən uşaqlara deyəcəm, onlar da soraqlaşacaqlar. Gedin baxın, münasib bir ev olsa biz sənə xəbər eləyərik. Xoşunuza gəlsə qardaş, girin yaşayın da, Allah xoşbəxt eləsin. Biz bunu istəmirik. Çox sağ ol, Adəm. Sən həmişə bizə böyük qardaş olmuşsan. Burnun niyə qanıyır? Tavaşmışam. Kimlə? Davroşla. Harda? Qazana qalma. De, mən onu gedib orada sürüyərəm. Adəm, eləmə. Qoy burnumun qanı sağalsın, özüm onu orada. Uşağı niyə vurmuşsan? Ədəb eləmişəm. Uşaq da otursun, uşaq yerində. Yüzünəcə onları təşirəməyə çatır. Köbələk, bırax məni. Verdim, əlim gəlir. Mənim gözəl qardaş, hər şey yaxşı olacaq. Sən narahat olma. Sən də çox yubanma. Yaxşı qızdır. Gicdəmə. Bəli. Nə? Hardadır? Çox sağ ol. Aa, özün üçün də gətirərdin. Yox, mən istəmirəm. Nuş eləsən. Onda çay iç. Gəl bir yerdə oturaq. Sən iç, mən də oturum, biraz dincəlim. Çox yorulursan? Yox, elə belə söz gəlişi dedim. Əksinə işləməyəndə yoruluram. Sifarişlər hazırdır. Lazım olsa bilirsən haradadır. Mən gedirəm, gələcəm birazdan. Hara gedirsən ki? Deyəsən Zəhranı tapmışam. Doğrudan? Danışarıq. Yaxşı. Xəbər gözləyəcəm.
Pəri dara getdi bu belə sevinə-sevinə? Deyəsən, Zəhradan xəbər var. Doğrudan? Nə yaxşı, haradadır? Hələ dəqiq bilinmir, amma dedi xəbər eləyəcəm sizə. Deyəsən, tapıb. Kaş tapılıydı. Zəhra kimdir? Zəhra... Zəhra Adəmin bacısıdır. Biz o vaxtı uşaq evində olanda 11 yaşında başqa bir ailə gəlib onu övladlığa götürdü. O vaxtdan sonra da Adəm Zəhranı axtarır. Hə, elə bacının şəkili... Şəkili, hə. Şəkil də qalmayıb təsəlli üçün ki, rahat tapa bilsin. O vaxtdan axtarır. Bu qədər vaxtı axtarırsa, deməli, sadiq insandır. Əlbəttə, bacısı da Adəm təkcə Zəhraya qarşı yox. Bizə də həmişə çox sadiq olub. Bizə görə o qədər fədakarlıq eləyib ki, saymaqla bitməz. İnşallah tapılar. Əlbəttə, mütləq tapılacaq. Gedim, müştəri gəlib eləyər. Get, get. Çox acı idi kofi? Yox, elə içirəm. Nuş olsun. Hə, gələk. Günlar, sən gələ bilərsən restorana. Sözüm var sənə. Gəlmişdim də, deyərdin onda sözünü. Onda deyə bilmədim də. Bir-iki məsələ var, onları həll eləyirdim. İndi gəl, sənlə də məsləhətləşək. Əzizim, ailəni quranda məsləhətləşirlər, dağıdanda yox. Dağıtmırıq. Gəl, söhbət eləyək. Telefondadır. Telefonluq söhbət deyil. Gəl, burada danışaq. Halım yoxdur, Gəral. Mən çox gəldim, çox düşdüm də sənin dalınca. Görsən, bir xeyri olmadı. Bu dəfə olacaq. Söz verirəm sənə. Bizim bəxtimizdə xeyir yazılmayıb ki. Özümüzü aldatmayaq. Günlar, hər şey yaxşı olacaq. Gəl, xahiş edirəm. Yaxşı. Yaxşı oldu, imkan tapıb gələrəm. Sağ ol. Yaxşı. Gözləyirəm. Göz verib şıq vermirdi də uşağa. Nəvəmin 6 ayı tamam olacaq ki, heç düz əməli üzünü görməmişik. Hər dəfə bir bahanə eləyirdi ki, bizə uşağı gətirməyə qoymurdu. Axırda açıb oğluma deyib ki, anan gəli uşağın paltarına qurd yağı sürtür. Nə bilim, bizim üçün cadu eləyir, aparma uşağı onlara. Heç o qızdan gözləməzdim belə gic-gic şeylərə inansın. Belə eyin başından müasir qız oxşayır. Həşi, kül onun müasir başına. Ərə gəldi oldu da müasir. Oğlum xaricdə oxumuş uşaqdır. İndi də xaricilərlə işləyir. Yaxşı oldu, boşaldıq, rədd elədik evdən. Hə, valla. Elə yaxşı elədi özü. İndiki zamanədə belə şeylərə inanan adamdan düzgündür yaşamağa. O dey, o dey mənim başı batmış kürəkənim. Başıma oyun açır, başıma oyun açır. Adam ki, deyirəm, gətirməyəndə gətirmir də. Gül kimi qız vermişəm ona. Digər ki, bax, evə pul gətirmir, qız dinmir. İçir, qız dinmir. Evə gəlmir, dinən ki, qız olan bəndə bir səsini çıxardır, hər gündə döyülür. Deyirəm, ay qız, boşan bundan getsin də. Deyir, yox, ay mama. Ailəmi dağıda bilmərəm. Allah üzü kömək olsun. Allah üzü kömək olsun. Allah haqqı, Allah sizə kömək olsun. Ağzım qızışıb söhbətə, saatdan da xəbərim yoxdur. Mən gedim də. Yaxşı, gedin. Sağ salamat gedin. Çantanı, yatmançı, telefon qaldı. Yatmançı, sağ salamat. Allah sizin də köməyiniz olsun. Gedin, sağ olun. Sağ olun.
Nadir xanım, qorxmaz müəllimə deyə bilərsiniz ki, Gəray işdən rədd eləsin. Onları boşatdırmaq istəyirəm. Sən öz Kürəkənovu işdən çıxartdırmaq istəyirsən? Ayın adamın xanım, başınıza dönərim. Özünüz demədiniz ki, boşansalar yaxşıdır. Yazıq qız, gündə döyür meydandan, canı çıxıb. Anayam, mən anayam. Balam üzülümü çəkir gözümün qabağını. Kofi hoşunuza geldi. Keşəndi, çox sağ olun. Siz gəlin. Salam. Səlim. Heç səndən çıxmayan iş gül çiçəyinə gəzirsən. Salam. Salam. O günkü hadisəyə görə çox pis oldum. Gəldim ki, sizdən üzr istəyim. Yox, üzr istəməyə ehtiyac yoxdur. Oldu keçdi. Gülə görə də çox sağ olun. Qəşən qızdır. Özür istəyirəm. Sizi mətbəxtdən çağırırlar. Deyirəm, kim çağırıb mənə? Səni bir də o qızın yanında görsəm, Allah haqqı başımı kəsərəm qorunbaşı kimi. Eşitdin məni, eşitdin məni. Eşitdin məni! Başa düşürsən, özür istəməyə gəlmişdi. O, biz niyyətlə gəlməmişdi bura. Fəridə, sənə demişdim ki, ondan uzaq ol. Mənə bax, Hafiz. Sən niyə coşursun? Nə olub sənə? Çünki mən səni... Nə? Çünki mən səni onun yanında görmək istəmirəm. Gedirsən. Gedirsənsə aparım səni də. Yox, salamatam. Biz gedək. Yaxşı, gedin. Sağ ol. Görüşərik. Sağ ol. Gəl oturaq. Yaxşı ki, gəldin. Günlər. Mən səni çox sevirəm.
Eve niye gelmedin? Ağlama. Kurtardı her şey. Bundan sonra ikimiz de hoşbaxt olacak. Üçümüz de. Eve geleceksen. Yok. Başka evde yaşayacak. Geray. Bugüne kadar sənə görə həmişə onun hürmətini saxlamışam. İndən sonra da saxlayacağım. Amma o evdə yaşaya bilmərəm. Sən bilirsən axı mənim anam məni çox çətinliklə böyüdü. Bilirəm. Onsuz da işte hər gün görürsən də onu. Nə vaxt istəsən gedib evinə də kömək eləyərsən. Lap elə istəsən sizin evə yaxın bir ev taparıq. Hə? Biz kiraya bunu necə biləcəksin? Sən pula görə narahat olma. Mən hər şeyi fikirləşmişəm. Sən ancaq özünü fikirləş. Eşidirəm. Bildim, bildim, başa düşdüm. Yenə də. Yaxşı adam. Sakit ol, darıxdırma özünü. Əlbəttə tapacaq. Gəl, gəl, gözləyirik. Oldu. Başqasıymış. Bunda adı Zəhra'da səhv salıblar. Bayaq deyirsən, əsəbləşdirdim sən. Sən mən əsəbləşdirmirsən. Sən xəbərin var, özün məndən çox əsəbləşirsən bu aralar. Fərdə neyini, mən bilirəm də o niyyətini. İstəmirəm sən yaxın gəlsin. Bax, görsən yenə coşursan. Sən harada gördün, niyə düşürsən onun üstünə, Hafiz? Sən xəbərin var, o sənin müdürün oğludur. Sən qədər müdürün oğlunun üstünə düşən var. Neyniyim, çox istəyirəm də səni. Çox istəyəndə adam el eləyir. Axırda başımıza bir iş açacaqsan, qalacaq ortalıqda. İşin olmasın onu, eşidirsən məni? Yaxşı. Xəbərin var da o kimin oğludur. Qorxmaz müəllimin oğludur. Hafiz, qorxmaz müəllimi. O bizim müdürümüzün oğludur. Yaxşı? Hə. Al iç. Bayaq da ona bax. Də. Deməmişəm sən elə çay içmə. Əsəblərimə toxunur, elə içmə. Yaxşı da içmirəm. Al bir əsə. İçmirəm, iç. Yerə qoyma. Yaxşı da nəyinə demə.
Sən bilmirdin onu xəstəxanalıq eləyəndə axır belə olacaq. Sənə dedim, ax səni tapacam. Yerdə qalmaz. Adəmi döyüblər, bəlkə də öldürüblər. Adəmi niyə döyüblər? Mən nə bilirəm?